Salam aleyküm. Deməli torpağımızın ərazisi bax buradır. Bu bizim işıq sayğacımız. Qanuni, hər şey qaydasında. Bizim torpaq sahəsi. Yaşayış var, evlər tikilir. Bütün ətrafda. Hər yerdə evlər tikilir. Bax, burada da evlər tikilir. 3 sot torpağımızın sahəsidir. Buradan hasarı tikilib, özümüz tikmişik. Bax, buranı da biz tikmişik. Təməli ilə. Burada evin təməli, yəni evin bütün təməli var, torpağın çıxarışı var. Bu tökülən təmələ uyğun layihə var. Layihənin icazəsi var. Yəni tam hazır formada ev tikilə bilər. Önümüzdəki yola, bax maşın yoludur yaxında. Təxminən bir 200 metr, 150 metr məsafədə bizim əsas saray yolu deyilən bir yol. Vazın Kruqundan saraya gələn yoldur. Bura belə. Torpağımızın buradan da görünüşü belə. Qəşəng düz bucaq torpaqdır.